Yəqin ki, köməkçisi idi. O da dedi ki, mən bilmirəm, siz polisə deyin, proses açıqdır, sizi içəri buraxmamağa hüquqları yoxdur. Proses də başlayıb. Sonra polisə dedim ki, proses başlayıb, siz bizi içəri buraxmalısınız. Polis də dedi ki, xeyr, proses başlamayıb. Mən də dedim ki, bəs axı mənə hakimin otağından dedilər ki, başlayıb. Onlar yalan danışırlar. Polis də dedi ki, onlar yalan danışırlar. İndi bir məhkəmənin içində polisin ya hakimin köməkçisinin yalan danışdığını biz müəyyənləşdirə bilmirik. İndi o məhkəmə həqiqəti necə müəyyənləşdirəcək orada? Bu ciddi sualdır mənim üçün. Amma yəni prosesi qapalı keçirirlər yəqin ki, biz Mehman Hüseynovu görməyək. Yəqin ki, səbəb də odur ki, onun üzərində işgəncə izləri var və onları bizə göstərmək istəmirlər. Məsələ budur. Nə gözləyirsiniz məhkəmənin qərarından? Biz məhkəmə qərarlarından artıq çoxdan da heç bir pozitiv gözləntilərimiz yoxdur. Ona görə yəni gözləyirik ki, yəqin ki və maksimum 30 sutka verə bilərlər. Yəni gözləyirik ki, bir neçə günlük mehmanı təcrid etməyə çalışacaqlar.